neferden ibaret olan Gvazdika 122 mm'lik 2A31 topu ile silahlanıp maksimal vuruş mesafesi 17 kilometrdi. Dövüş kütləsi 15 ton olan bu özü yeriyen haubitsanın şose yolda maksimal sürəti saatte 60 kilometrdi. T-122 Sakarya Reaktiv Yaylım Ateş Sistemi, keçmiş Sovet Yaylım Ateş Sistemi BM-21 Grad'ın Türkiye variantı hesab etmək olar. Türkiye'nin T-122 Sakarya Reaktiv Yaylım Ateş Sistemi istənilən hava şəraitində günün hər vaxtında düşmənin canlı qüvvəsini, döyüş texnikasını, müdafiə qurğularını, istehkamlarını, digər vacib dayaq məntəqələrini məhv etmək üçün nəzərdə tutulub. Türkiye Respublikasının Raketsan şirkəti tərəfindən hazırlanan bu reaktiv yaylım ateş sistemi, eyni vaxtda 20 hədəfi yaddaşda saxlaya bilən meteoroloji şəraiti dəqiqləşdirən Bora 2100 adlı müasir ateşi idarə etmə sistemi ilə təchiz olunub. Sakarya'nın müxtəlif təyinatlı və uzaqlığa malik olan mərmiləri var. Düşmənin yüngül zirehli texnikasına və canlı qüvvəsinə qarşı mübarizədə istifadə olunan idarə olunmayan raket partladığı da 20 metr radiusda olan hədəfləri məhv etmək qabiliyyətinə malikdir. 40 raketlə tam yaylım ateşi ilə reaktiv sistemin məhv etmə radiusu 250 min kvadratmetr ərazini əhatə edir. Sakarya'da bu tip yaylım ateş sistemlərinin hamısı eyni zamanda bizim tanıdığımız qradların da mərmilərindən istifadə olunabilir. 2005-ci ildə yaradılan 40 lüləli Sakarya yaylım ateş sisteminin vuruş uzaqlığı 40 kilometrdi. Təlimlərə cəlb olunan qoşunların sırasında hərbi hava qüvvələrinin bölmələri xüsusi fəallıq göstərirdi. Hava hücumundan müdafiə sistemləri, S-125 Zenit raket kompleksləri bir anda həyəcan siqnalı ilə döyüş hazırlığı vəziyyətinə gətirilir. Döyüş zərbə helikopterləri tam döyüş arsenalı ilə səmaya qalxaraq düşmənin mövqeləndiyi strateji yüksəkliklərə zərbələr endirirlər. Hava hücumundan müdafiə və hərbi hava qüvvələrinin arsenalındakı silah, texnika və döyüş vasitələrinin gücündən maksimum istifadə olunur. S-125 Zenit raket kompleksi, digər adı Petsora 2TM, 20 metrdən 20 kilometrə qədər yüksəklikdə olan hava hədəflərini məhv edə bilir. Maksimal uçuş məsafəsi 32 kilometrdir. Raket bu məsafəni 4 dəqiqəyə dəf edir. ASA Zenit raket kompleksi, saniyədə 700 metr sürətlə uçan, 12 kilometr uzaqlıqda 7 kilometr yüksəkliyə qədər olan hədəfləri məhv edə bilir. Kompleks istənilən hava şəraitində döyüş meydanındakı motatıcı bölmələrin qüvvə və döyüş vasitələrini hava hücumundan müdafiə, mühafizə etmək üçün nəzərdə tutulur. Mi-24C döyüş helikopteri. Mi-24BS helikopterinin təkmilləşdirilmiş Mi-24C variantı Azərbaycanın xüsusi sifarişi əsasında hazırlanıb və yalnız bizim ordunun arsenalına daxildir. Helikopterin adındakı C hərfinin mənası da gecə deməkdir. Onu artıq ruslar elə belə də adlandırırlar. Nasyonoy Afetli, gecə ovçusu. Böyük zərbə gücünə malik olan bu helikopter gecə vaxtı da gündüz olduğu kimi tam gücü ilə döyüş apara bilir. Mi-24C yeni silahlanma sistemi, müasir, istiliyə həssas görüntülü lazer nişan alma cihazları ilə təchiz olunur. Helikopter silahlanmasında olan Bariyer B tank əleyhinə raket kompleksi ilə zirehli texnikanı və möhkəmləndirilmiş atəş mövqələrini asanlıqla darmadağın edə bilir. Bundan başqa R-2V tank əleyhinə idarə olunan raketlərlə Mi-24C 7500 metr məsafədəki 800 mm qalınlığında dinamik müdafiə malik zirehi dəlib keçə bilir. Helikopter hər qanadının altında 4 olmaqla 8 raketlə silahlanır. Onun burun hissəsində sursat ehtiyatı 400 mərmi olan GI-2 vektor tipli 200 mm'lik avtomatik top yerləşdirilib. Mi-24C-nin pərləri daha davamlı kompozit materialdan hazırlanıb. Mi-24C-nin burun hissəsi və kabinəsi yeni konfigurasiyaya malik olmaqla yeni radioelektron avadanlıqla təchiz olunub ki, bu da helikopterin manevrliyini xeyli artırıb. Bu helikopter ən kiçik yüksəklikdə maneələri asanlıqla dəf edərək uça bilir.
Düşmənin zirehli texnikasını məhv etmək, quru qoşunlarını ateşle dəstəkləmək üçün döyüş meydanına girən daha bir döyüş helikopteri. Mi-35M. Bu helikopter gecə və gündüz hər cür hava şəraitində 4 kilometrdən çox məsafədəki obyektləri təsbit etməyə, tanımağa imkan verən IRTV 445 MCH termal müşahidə sistemi, GPS 11-5L peyk navigasiya sistemi ilə təchiz olunub. Helikopterin kabinəsi təchizatına görə qırıcı təyərəkindən belə geri qalmış. 2 informasiya idarə etmə displeyi pilot və operatora hədəf ona qədər olan məsafə haqda məlumat alaraq ateşi vizual şəkildə idarə etmə imkanı verir. Mi-35M-də polimiyotun yerinə qoşa lüləli GŞ-23 topu yerləşdirilib. Bu topun 23 mm'lik mərmiləri ilə düşmənin canlı qüvvəsi ilə yanaşı, onun yüngül zirehli texnikasını da asanlıqla məhv etmək mümkündür. Helikopterin silahlanmasına 8 ədəd 9M-114 kumulyativ döyüş başlıqlı Sturm V tipli idarə olunan tank əleyhinə raketlər, 80 mm çaplı S-8 və 240 mm'lik S-24 idarə olunmayan raketlər daxildir. Təlimlərdə müxtəlif qoşunların, bölmələrin dəstəyi və himayəsi ilə hədəfə, strateji yüksəkliyə doğru irəliləyən döyüşçüləri ardınca aparan tanklar ölkəmizdə təkmilləşdirilərək daha yüksək döyüş gücünə malik olan T-72M1 tanklarıdır. Bu tankların bizə aid kod adı da var. Aslan, T-72M1-lərin atəşi idarə etmə sistemi, nişanalma sistemi yenilənib, təkmilləşdirilib. Gecəgörmə cihazları ilə təmin olunan T-72M1-lərə əlavə güc, enerji qurğusu quraşdırılıb ki, bu da tankın əsas mühərrikini işə salmadan bütün sistemlərini işləməsini, döyüş apara bilməsini təmin edir. Döyüş meydanında irəliyən tankların sırasında son illər ordumuzun arsenalına daxil edilən T-90'lar xüsusilə seçilirlər. Döyüş kütləsi 46,5 ton olan T-90S'in heyəti 3 nəfərdən ibarətdir. Onun 950 mm qalınlığındakı zirehi poladdan çox qatlı kombinə edilmiş tökmə olmaqla mərmiyə davamlıdır. Davamlı zireh və dinamik müdafiəsi olan T-90 aktiv müdafiə ilə də təchiz olunub. Aktiv müdafiə kompleksi tankı idarə olunan tank əleyhinə raketlərdən qoruyur. Aktiv və dinamik müdafiəsi olan bu tankın lülə hissəsi yifsiz 125 mm'lik 2A46M5 topundan ibarətdir. Əsas silah sursat qüllədə olmaqla güc və hərəkət sistemi arxada, heyət isə ayrı, tank komandiri və tuşlayıcı döyüş hissəsində sürücü mexanik idarə etmə bölməsində yerləşdirilib. Onun məsafə ölçən lazer nişanalma sistemi gecə və gündüz effektiv döyüş aparmaq imkanı verir. 2,8 metr dərinliyində xəndəyi dəf edərək, 0,8 metr qalınlığında divarı dağılıb keçən T-90'da yeni gecə görmə cihazının hesabına görmə məsafəsi əvvəlki tiplərlə müqayisədə 1500 metrdən 4000 metrə yüksəlib. Tankın topunun sabitləyicisi, eləcə də atəş, nəzarət və nişanalma sistemi də təkmilləşdirilməklə onun hərəkətdə atış dəqiqliyi artırılıb. Təlim meydanında yaralıların köməyinə yollanan sanitar maşınla yanaşı, döyüş meydanında vurulan tankların köməyinə çatan bu döyüş texnikası isə zirehli tank dartıcısı BTS-5-dir. Döyüş meydanında qalan tankı əvvəlcə tüstü ilə maskalayaraq görünməz edən bu maşın, səyyar təmir emalatxanalarının müşayiəti ilə onu qoşqu vasitəsi ilə çəkib atəş altından çıxarır. Təlimlərdə Azərbaycan poligonlarında ilk dəfə görünən döyüş texnika və vasitələri də var idi. Onlardan biri bu kadrdakı Türkiyənin TIFV ACV markalı piyadaların döyüş maşını idi. Heyəti 3 nəfər olan döyüş maşını 8 nəfər desant taşıya bilir. Əsas silahı 25 mm'lik Bushmaster avtomatik topu olan bu döyüş maşınının silahlanmasında 7-62 mm'lik polimiyot, 6 tüstü qumbara atanı da var. Amerikanın M113 piyadaların döyüş maşınına bənzəsə də sırf Türkiyə istehsalıdır və 1991-ci ildən Türkiyə Silahlı Qüvvələrinin arsenalındadır.
Yeri gəlmişkən, bu döyüş maşınını istehsal edən FNSS şirkəti may ayının əvvəlində bizim də iştirak etdiyimiz İDF 2015 silah sərgisində TIFV ACV piyadaların döyüş maşını ilə yanaşı onlarla mükəmməl zirehli döyüş maşınının təkmilləşdirilmiş variantlarını da uğurla nümayiş etdirirdi. Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun təsdiq etdiyi plana əsasən, silahlı qüvvələrin birlik, birləşmə və bölmələrində döyüşə hazırlıq vəziyyətinin yoxlanılması məqsədi ilə əməliyyat taktiki, taktiki və taktiki xüsusi intensiv təlimlər bir-birinin ardınca davam edir. İstər Azərbaycan-Türkiyə silahlı qüvvələrinin döyüş atışlı birgə taktiki təlimləri olsun, istərsə də tank birləşmələri bölmələrinin təlimləri, bütün bu tədbirlər gələcək döyüş fəaliyyətlərinə hazırlıq məqsədi ilə keçirilir. Bu təlimlərdə müxtəlif qoşun, birləşmə və birliklərin idarə edilməsi, manevr və atış imkanları yoxlanılır, səfərbər edilir. Müxtəlif xarakterli təlimlərdə tank, piyadaların döyüş maşınları, artilleri qurğularının heyətlərinin, hərbi hava və hava hücumundan müdafiə, həmçinin motatıcı bölmələrin şəxsi heyətinin hədəfi birdir. Müdafiə Nazirliyinin keçirilən taktiki təlimlərə verdiyi izahat bu təlimlərin hədəfini də, mahiyyətini və əhəmiyyətini də aydın ifadə edir. Qeyd olunur ki, bütün səviyyələrdə motatıcı, tank və digər qoşunlar arasında qarşılıqlı əlaqənin yaradılması və döyüş tapşırıqlarının yerinə yetirilməsi məqsədi ilə keçirilən təlimlər istənilən hava və iqlim, çətin və ağır relyef, o cümlədən gecə və məhdud görmə şəraitində döyüş atışları ilə tam müharibə vəziyyətinə yaxın elementlərlə icra olunur. Real döyüş meydanını canlandıran təlimlərdə iştirak edən ordu komandanlığı da, birləşmə və bölmə komandirləri də qoşunların idarə olunmasını təkmilləşdirir. Şəxsi heyət isə silahların düzgün tətbiqi, döyüş texnikasının istismarı üzrə bacarıq və vərdişlərin artırmaq üçün tapşırıqları yerinə yetirirlər. Bu təlimlərdə şəxsi heyətin əldə etdiyi bilik və bacarıq gələcək döyüş fəaliyyətlərində məharətlə tətbiq olunacaq. Biz də bu təlimləri qürur və diqqətlə izləyənlər inamla deyirik ki, ordumuz ərazilərimizi işğaldan azad eləməyə, müharibəyə tam hazırdır. Bu hazırlığın tətbiq olunması ilə Azərbaycanımızın ərazi bütövlüyü uğrunda mübarizə də uğurla, qələbə ilə sona çatar inşallah. Siz marşdasınız.